Piezo cərrahiyyə və ya ultrasonik cərrahiyyə cihazı ultrasəs dalğaları ilə təsir etdiyindən yumşaq toxumalara heç bir zədə yetirmir və tərkibində kalsium olan toxumaları, yəni sümük toxumasını kəsir və ondan altda olan yumşaq toxumalara, o cümlədən qan damarlarına, sinirlərə, əzələ toxumasına heç bir təsir göstərmir və o toxumaları kəsmir. Bunu bilavəsitə əyani olaraq görə bilirik. Və bunu barmağımızda da yoxlaya bilərik ki, bu barmağımıza da heç bir təsir göstərmir. Lakin sərt toxumanı asanlıqla kəsir və hətta çalışarkən də sərt toxumaya toxundurduqda artıq sərt toxumanı hiss edir və kəsir.